Azərbaycanın elm ictimaiyyətinə ağır itki üz verib. Unikal Orqun əldə etdiyi məlumata görə, fəlsəfə elmlər doktoru Prof. Oruc Abdullayev ömrünün 66-cı ilində vəfat edib. Qeyd edək ki, Oruc Abdullayev 1979-1983-cü illərdə Bakı Dövlət Universitetində aspiranturada təhsil alıb. Oruc müəllim Beynəlxalq Ekologiya və Həyat Fəaliyyətinin Təhlükəsizliyi Akademiyasının müxbir, New York Elmlər Akademiyasının həqiqi üzvü idi, ailəli idi, 4 övladı var idi. Allah rəhmət eləsin.